Seyidlik vəsiqəsi alıb, sosial şəbəkələrin müzakirə mövzusuna çevrilən şəxsin axtarışına çıxan Xəzər Xəbər onun yaşadığı kəndə üz tutdu. Sözü gedən vəsiqə ilə bağlı Lənkəranın Mamuslu kəndindəyik. Vəsiqəyə verilən şəxs Elnur Tağıyevi axtarsaq da, onu kəndin ərazisində tapa bilmədik. Kənd icra nümayəndəsi bildirdi ki, Elnur Tağıyev artıq 3 gündür ki, kənddə yoxdur. Məlum oldu ki, Elnur Tağıyev evlərini tələbələrə kirayə verib. Özü isə elə həmin tələbələrlə birgə yaşayır. Amma bir neçə gün əvvəl kəndi tərk edib. Bununla belə telefonla da olsa Elnur Tağıyevi tapa bildik. Telefon zənglərimizə cavab verən Elnur Tağıyev seyidlik vəsiqəsi aldığını etiraf edib. O, vəsiqəni almasına heç bir səbəb göstərməyib və bildirib ki, burada şişirdilməli bir şey yoxdur. Məlum olub ki, valideynləri Rusiyada yaşayır. Elə kənd sakinləri də ehtimal edirlər ki, Elnur Tağıyev seyidlik vəsiqəsi alıb Rusiyaya geri qayıtmaq və orada seyid adı ilə fəaliyyət göstərmək istəyib. Vəsiqəni Qafqaz Müsəlmanları İdarəsinin Cəllabad, Masallı və Biləsuvar rayonları üzrə qazisi Mirqiyas Təhməzov verib. Sənəd onun imzası və şəxsi möhürü ilə də təsdiqlənib. Məsələ ilə bağlı təfərrüatları öyrənmək üçün hadisədə adı hallanan qazi Mirqiyas Təhməzovla söhbətləşdi. Qazi deyir ki, həmin şəxsi tanımır və o telefonla əlaqə saxlayaraq seyid olduğunu bildirib. Bunun üçün də qazidən ona seyid olduğunu təsdiq etmək üçün vəsiqə verməsini istəyib. Gidin bala, sənin səni təsdiq eləmək kəndindəki axsaqqallar, el, oba, bir dəxə ayağından başqa yerlərə də gedirəm ki, mənim seyid olmaqlığıma əlimdə əsas yoxdur. Dedim, 3 dənə, 4 dənə kəndizdə olan səni tanıyanlardan, nə sözü tanıyanlardan şəhadətli versin ki, həqiqətən sənin seyid olmaq mən də verirəm. Bundan sonra Elnur Tağıyev qazinin dedikləri ilə razılaşıb. Qazi Mirqiyas Təhməzov deyir ki, həmin şəxsə seyidlik vəsiqəsi verməyib. O, özü vəsiqəni hazırlayıb. Bu vəsiqədən mənim xəbərim olmayıb. Amma gətirib ki, qol çəkməliyə mən də ona baxmamışam. Ağvamlığından, nətər deyərlər, yaşlığından baxmamışam. O da ki, bəzi adamlar deyir ki, orada pıl məsələsi, orada 1 manat, 10 manat, 100 manat, bir dənə çöp, bir istəkan çay. O cəddin Peyğəmbər haqqı heç bir şey olmayıb. Qafqaz Müsəlmanları İdarəsindən də qazinin vətəndaşa Seyid Ağa vəsiqəsi verməsi ilə bağlı yaranan qalmaqala münasibət bildirilib. İdarədən deyiblər ki, idarə heç bir vətəndaşa bu tip vəsiqə vermir. Bu, qazinin şəxsi təşəbbüsü olub. Möhürdən də göründüyü kimi bu idarənin yox, qazinin möhürüdür. Bununla yanaşı məsələnin araşdırılacağı da bildirilib.